Keçdiyimiz 13 aprel tarixində Amerika qırıcılarının qorxulu yuxusu olaraq bilinən Rusiyanın Qara dəniz donanmasının ən böyük və ən bahalı layihəsi olan və adına batırıla bilməz dedikləri Moskva raket kreyseri Ukraynanın Neptun raketi ilə vuruldu və yaranan yanğın səbəbilə də gəmi batdı. 186 metr yarım uzunluğu, 20,8 metr eni və tam yüklü halda 12 ton yarım çəkisi olan gəmi 2-ci Dünya müharibəsindən bu yana batırılan ən böyük Rus döyüş gəmisidir. Bu gəmi Rusların vuran əli hesab olunurdu, çünki elə müdafiə və silah sistemləri ilə təchiz olunmuşdu ki, Ruslara görə heç bir uçan, üzən və yeriyən texnika onun hədəfindən yayına bilməzdi. Bəli, həqiqətən də elə idi. Bəs necə oldu ki, vurdular? Ona birazdan gələcəyik. Əvvəlcə isə gəlin gəminin yaradılış tarixçəsi ilə yaxından tanış olaq. 1976-cı ildə Ukraynanın Nikolayev şəhərində 61 saylı gəmi qayırma zavodunda hazırlanmasına başlanan Moskva gəmisi 30 yanvar 1983-cü ildə xidmətə girdi. İlk başlarda Slava olaraq adlandırılan və Atlant 1164 layihəsinin əsas gəmisi olan bu gəmi və Slava sinfinə daxil olan digər kreyserlər Rusların bir digər ən nəhəng döyüş gəmiləri olan Kirov raket kreyserlərinin nisbətən ucuz versiyaları idi. 1983-cü ildə xidmətə daxil olan Slava gəmisi 1995-ci ildən etibarən Moskva olaraq adlandırılmağa başlandı. İlk vaxtlarda Slava sinfi gəmilərə Moskva ilə yanaşı Admiral Lobov, Varyak, Oktyabrskaya Revolyasiya və Admiral Qarshkov gəmilər də daxil idi. Amma bu layihələrdən bir neçəsi maddiyyat problemlərindən dolayı dayandırıldı. Slava sinfi deyirik də, anlamayanlar üçün də məsələni biraz açım. Rusiya dəniz donanmasının gəmiləri siniflərə bölünür. Bunlara təyyarə gəmiləri, döyüş kreyserləri, destroyerlər, yəni məhvedici döyüş gəmiləri, ölçüləri nisbətən kiçik olan döyüş gəmiləri, freqatlar, iri hərbi gəmiləri müşahidə edən korvetlər, mina əleyhinə gəmilər və sahil mühafizə gəmiləri daxildir. Və Slava, indiki adı ilə Moskva gəmisi də döyüş kreyserləri sinfinə daxildir. Daha doğrusu daxil idi. Bu gəmi Rusiyanın ən böyük döyüş gəmisi deyildi, amma ən az onlar qədər dəyərli idi. Qeyd edim ki, Rusiyanın ən böyük və ən güclü təchizata sahib gəmiləri Kirov sinfi Pyotr Veliki və Admiral Naximov nüvə raket kreyserləri hesab olunur. Ki Admiral Naximov gəmisi hal-hazırda istifadə edilmir, üzərində modernizasiyalar aparılır, bu ilin sonunda donanmaya təhvil verilməsi gözlənilir. Döyüş gəmilərinə marağı olanlar varsa qeyd edin, gələcək videolarda bu nəhəng Kirov raket kreyserlərindən də danışaq. Moskva gəmisi batırılınca Rusiyanın əlində Slava sinfi Marshal Ustinov və Varyak kimi gəmilər qaldı, amma Moskvanın yeri Rusiya üçün tamamilə ayrı idi. Gəmi 2008-ci ildə Gürcüstanda, 2014-cü ildə Krımda, 2015-ci ildə Suriyada istifadə edildi. Daha sonra son olaraq fevralın 24-də Zmeyni adası uğruna gedən döyüşlərdə istifadə olundu. Amma son dayancağı yenə istehsal edildiyi Nikolayev şəhəri oldu. Belə ki, Neptun raketlərinin Nikolayev və Odessa şəhərləri arasındakı bir yerlərdən atıldığı qeyd edilir. Bəs gəlin görək bu gəminin silahlanmasında hansı silahlardan istifadə olunurdu ki, Ruslar bu gəmini belə məğlub edilməz sayırdı. Qeyd etdiyim kimi, döyüş kreyseri kimi dizayn edilən Moskva kreyseri Kirov tipli gəmilərlə oxşar imkanlara sahib idi, amma daha kiçik və nisbətən də daha ucuz layihə idi. Bu gəmi 16 ədəd P-500 bazalt gəmi əleyhinə raket, 64 ədəd S-300 favorit PMO uzun mənzilli raket, 36 raketə sahib 2 ədəd Asa zenit raket kompleksinə sahib idi. 550-700 kilometrlik mənzilə sahib P-500 bazalt raketləri 1000 kiloqramlıq yüksək partlayıcılığı və ya 350 kiloton gücündə nüvə döyüş başlığı daşıya bilir. Sualtı qayıqlara qarşı 10 ədəd 533 mm-lik torpedo atış qurğusu ilə və 12 lüləli RBU 6000 sistemi ilə təchiz edilmiş gəmi 130 mm-lik 2 lüləli AK-130 avtomatik topu ilə də təchiz edilmişdir. Gəmi həmçinin atəşə nəzarət radarı və elektrooptik izləmə cihazı ilə təchiz olunmuş tam avtomatik 6 lüləli AK-630 Gatling topu ilə də silahlanmışdı. Dəqiqədə 5000 atəş açan AK-630 topunun başlıca hədəfi helikopter və təyyarələr olsa da, gəmi əleyhinə raketlərə və digər idarə olunan silahlara qarşı da müdafiədə təsirlidir. Gəminin elektronik sisteminə isə Emir-800 Voskhod 3D uzun mənzilli radar, havadan gələn təhlükələrə qarşı freqat Emir-710 3D radarı, MG-332 Tigan 2T sonar cihazı ilə və bir neçə başqa sensor cihazları ilə də təchiz olunmuşdur. Sonar cihazları səs dalğaları ilə obyektin ölçüləri, obyektə olan məsafə haqqında məlumat əldə edən cihazlara deyilir. İnsanoğlu təbiətdə yarasa, delfin kimi heyvanların səs dalğalarından istifadə edərək ovlarını və digər həmcinslərini müəyyən etməsini aşkar etmiş və zamanla bu sistemi cihazlarda da istifadə etmişdir. Gəmi 120 min at gücü istehsal edən 4 ədəd əsas qaz turbini mühərriyindən və 2 ədəd köməkçi qaz turbinindən istifadə edirdi ki, bunun da sayəsində sürəti saatda 37 dəniz mili və ya saatda 59 km təşkil edirdi. Gəminin personal sayı 480 olsa da, zəruri hallarda bu rəqəm 520-yə qədər qalxır. Ayrıca gəmidə bir ədəd K-27 helikopterin eniş etməsi üçün də enmə zolağı mövcud idi. Bəs bu qədər təchizatlı bir gəmi necə oldu da vuruldu?
Aprelin 13-ü Ukrayna Qara dənizdə Rusiyanın Moskva kreyserinin Neptun raketi ilə vurduqlarını və gəmidə yanğın baş verdiyini açıqladı. Amma Rusiya tərəfi bunu təkzib edib, sadəcə sursatların partlaması ilə ortaya çıxan yanğın səbəbindən gəminin batdığını qeyd etdi. Rusiya tərəfi Ukraynanın mümkün hücumunu izahata daxil etməsə də, qeyri-rəsmi Rusiya hərbi mənbələri hadisə ilə bağlı bəzi məlumatları paylaşdı. Telegram proqramında paylaşılan xəbərlərə görə Moskva kreyseri həqiqətən də Neptun gəmi əleyhinə raketlərlə vurulmuşdu. Qeyd olunanlara görə Ukrayna tərəfi bu məğlub edilməz gəmini özəl taktika ilə məhv etdi. Belə ki, gəminin keçilməz olduğunu görən Ukrayna tərəfi əvvəlcə gəminin olduğu bölgəyə bir və ya bir neçə ədəd bayraqdar göndərmiş və gəminin bütün zenit raket sistemlərinin başı bayraqdara qarışmış və nəticədə də Neptun raketləri üçün yollar açılmışdı. Amma bu zaman neçə Neptun raketinin atıldığı məlum deyil. Ola bilər ki, bir neçə raket atılsın və gəminin müdafiə sistemi bunlardan bəzilərinə cavab versin. Vurulduqdan sonra gəmidə olan sursatlar partlayır və üstəgəl gəminin hazırlanmasında istifadə olunan materialın da yanıcılıq xüsusiyyətini nəzərə alsaq, gəmi alovlanır və böyrü üstə suya yatır. Hadisə zamanı bir nəfər həyatını itirdi, 27 nəfər itkin düşdü, geri qalan 396 ekipaj üzvü də bölgədəki Qara dəniz donanmasının digər gəmilərinə təxliyə edildi. Neptun raketlərinə gəlincə isə 870 kiloqramlıq çəkiyə sahib Neptun L-360 Ukrayna tərəfindən 2014-cü ildən, bəzi mənbələrə görə isə 2012-ci ildən yaradılan gəmi əleyhinə qanadlı raketlərdir. Raketin dizaynı Sovetlərin H-35 gəmi əleyhinə raketindən ilhamlanmışdır və 150 kiloqramlıq döyüş başlığı daşıyan Neptun raketləri saatda 900 km-lik sürətlə 300 km-lik məsafəyə uça bilirlər. Raket uçuş əsnasında manevrlar edib trayektoriyasını dəyişə bilir ki, qanadlı raketlərin də əsas özəlliyi budur və bu raketlər çəkisi 5000 tona qədər olan gəmiləri məhv etmək üçün dizayn edilmişdir. Amma 12 tona qədər olan gəmilər üçün də məhvedici gücə sahibdir. Raketlər 3 platformada olmaqla havadan, gəmidən və qurudan işə salına bilər. 2019-cu ildə raketdə bəzi modifikasiyalar aparıldı. Belə ki, lazer başlığı dəyişdirildi, hündürücü ölçən sistemi, starteri, qanadları, giroskop və naviqasiya sistemləri yeniləndi. Nəticədə raketin dəqiqlik qabiliyyəti daha da artırıldı. Daha sonra raket Alibey poligonunda test edildi və bu zaman təhlükəsizliyi təmin etmək üçün 6500 km-lik məsafədə gəmi və təyyarələrin hərəkəti bir müddətlik dayandırıldı. Raketin başlığı yüksək partlayıcı xüsusiyyətə sahibdir ki, bu başlıq da ya hədəfə dəyərkən, ya da hədəfdən müəyyən məsafədə sensorlar vasitəsilə işə düşür. Əsas mühərriyi Motorsiks firmasının istehsalı MS-400 olan raket 2 mühərriyə sahibdir ki, bir mühərrik raketi işə salır, digəri isə onu hədəfinə doğru aparır. Ayrıca bu raketin sahib olduğu elektronik sistemlər onun radarlarda görünmə ehtimalını da minimuma endirir. Neptun raket sistemi müstəqil hərəkət edən kreyserlər, destroyerlər, freqatlar, korvetlər, tank və personal desant daşıyan gəmilər, eləcə də nəqliyyat gəmilərinə qarşı müdafiə fəaliyyətini yerinə yetirmək üçün nəzərdə tutulmuş gəmi əleyhinə qanadlı raket sistemidir. Sistem həmçinin əlverişsiz hava şəraitində və düşmənin radioelektron dalğaları qarışdırdığı zamanda fəaliyyət göstərə bilir və raketin elektronik sistemi bundan təsirlənmir. Bir Neptun raket batereyasına 24 ədəd L-360 gəmi əleyhinə raket, hər birində 4 raket olmaqla 6 ədəd atış platforması, səyyar komanda mərkəzi, yükləməni həyata keçirən avtomobil və əlavə raket daşıyan avtomobil daxildir. Və bu sistem dəniz sahilindən 25 km qədər içəridə raketlərin atışını həyata keçirə bilir. Nə qədər batırılmaz adlansa da, Rusiya bu xəbərləri nə qədər inkar etsə də, Ukrayna bu məğlub edilməzi bir yolla məğlub edə bildi və görünən odur ki, Ruslar üçün Qara dəniz donanmasının ən güclü gəmisi olan Moskvanın yerini doldurmaq çox çətin olacaq. Bu barədə yeniliklər olarsa, postlarda sizlərlə paylaşacağam. Siz də fikirlərinizi bildirməyi unutmayın. Bəyəndinizsə like atın. Abunə olmayıb izləyənlər də sağ olsun. Amma abunə olub izləsələr daha çox sevinərəm. Gələn videolarda görüşənədək hələlik.